Bizim orqanizmdə, insan orqanizmində 365 bioloji aktiv nöqtə var və bioloji aktiv nöqtələrdən insan bədəninə müəyyən enerji, xüsusilə günəş enerjisinin tərkibində olan infraqırmızı fotonlar daxil olur. Enerji bizim bədənimizdə ki enerjisi də deyilir, vitalis da adlanır, həyat enerjisi də müxtəlif millətlər müxtəlif cür adlanır. Bunlar müxtəlif meridianlar, 12 düz xətli meridian üzrə hərəkət edir. Və iynə batırma üsulu həmin meridianlar üzərində yerləşən bioloji aktiv nöqtələrin müəyyən səbəblərdən tıxanmış, tutulmuş deşiklərini iynə vasitəsilə açmağa deyilir. Bu cür tətbiq olunur.